İyulun 12'sinden Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətdə mövqelərimizi ələ keçirmək məqsədi ilə başladığı döyüşlərdə həlak olan hərbiçilərimizdən biri də Polkovnik İlqar Mirzəyev olub. Polkovnikin qızı Gülnarə Mirzəyeva ATV telekanalının müsahibəsində atası ilə bağlı xatirələrini bölüşüb. O, ürəyində qalan arzusundan danışıb. Deyib ki, atasından bircə istəyi var idi. Amma son telefon zəngində dilinə gətirə bilməyib. Deyə bilməyib ki, ata, səni görmək istəyirəm. Gülnarə atası ilə fəxr etdiyini bildirib. Atam dünyam idi. Aldılar onu məndən. Mən onunla fəxr edirəm.